Salam dostlar, bugün sizə Nyu-Yorkluların bazara getmək mədəniyyəti haqda danışacaq və biz bunun üçün bir parka gəlmişik, çünki burada birazdan bir bazar qurulacaq. İnkişaf eləmiş ölkələrin hamısında belədir. Ayda bir iki dəfə nəhəng supermarketə gedirsən, 10-15 günün azuqəsini arabaya yığıb daşıyırsan kassaya, kart hesabından pulunu ödəyirsən və salam. O çörəyi kim bişirib, aldığın meyvəni kim dərib, tərəvəzi kim əkib becərib, səni heç maraqlandırmır da. Nyu-Yorkda da belədir. Amma həm də belə deyil. Bazar günləri iri parklarda keçirilən farmers market, yəni fermer marketləri birbaşa fermerin özü ilə ünsiyyətə girmək imkanı verir sənə. İstəsən sual ver, maraqlan. Pomidor növlərinin dadında fərq varmı? Hansı almada dəmir çoxdur, hansında az? Gen modifikasiyası olan meyvəni təbii meyvədən necə fərqləndirmək olar? Əsl bal nəyi ilə seçilir və s. Bu alışverişdə qazandığın, bostanda bitən təbii məhsullarla yanaşı ünsiyyət və sevgidir. Bu parklarda hər adam məhsul sata bilməz. Əsl əkinçi olduğunu sübut etməyə məcbursan. Bizim gəldiyimiz Brooklyn parkında Washington, Connecticut, New York ştatlarında əkilən meyvə və tərəvəzi satılır. Yay aylarında parkda mövsüm meyvələrindən tutmuş perpetuon kimi unikal göyərtilərə də rast gələ bilərsiniz. Qışın soyuq günlərində isə fermerlər parkın yaxınlığında yerləşən kilsədə bazar açır. Açıq hava marketlərində satılan təbii məhsulların qiyməti orta hesabla supermarket qiymətlərindən 2 dəfə baha olur. Nyu-Yorkdan Nərmin Zeynallı, Amerikanın səsi üçün.